Hər kəsə aydındırsa, onda yarışmanın qaydası. Başlayır uşaqlar. Seymurla başlayırıq. Seymur, birinci mövzumuz göllər. Buyur, Seymur. Göllər, üç gücü olur. Göllər növləri var. Vulkanik göllər, tektonik göllər. Bəli, doğrudur. Tektonik göllər, misal... Aha. Baykal gölü və Tanganyika mıdır? Doğru. Müəllim, Azərbaycanda bəzi göllər var, zəlzələ nəticəsində yaranır. Bu da göy göldü. Doğru uşaqlar, zəlzələ nəticəsində, dağın uçması nəticəsində yaranır. Bəli. Tikton gölü, tikton prosesdən əsasən. Tektonik göllər, tektonik prosesdən nəticəsində yaranır. Doğru uşaqlar bu cümlə. Buyur. Gəncədə zəlzələ zamanı Kəfəz dağının bir hissəsi Ağzı gölünün qabağını kəsmişə göy yaranır. Doğru uşaqlar. Uşqun göllərin misal Masazır gölü olabilir. Yox, Masazır gölü yox. Masazır. Göy gölü deyək uşaqlar. Uşqun göllərə misal olaraq göy gölü misaldır, bəli. Buyur. Dünyada ən böyük yox, Xəzər gölü. Afərin, doğru. Göllər bəzi çayların mənbəyi olabilir. Doğru. Buyur. Deyildi o. Fərqli bir cümlə deyirik. Uşaqlar, sayırıq. 3, 2, 1, 0. Əyləş. Aha, bir nəfər əyləşdiyinə görə uşaqlar, mövzu dəyişir. Bilirdiniz mələ? Yaxşı, davam edirik. Göllərinə davam edirik. Bir cümlədir göllərə aid. Doğru uşaqlar. Masazır gölünün tərkibində yüksək miqdarda duz var. Azərbaycanda ən böyükü Sarısı gölüdür. Bəli uşaqlar, doğru. Göl şirin sulu göldür uşaqlar, doğru. Hər kəs qulaq açır uşaqlar. Azərbaycandakı göllər 97% şirin, 97% şor, 3% şirindir. Doğru uşaqlar. Göl 1199-cu ildə dağlıqlı zəlzələ nəticəsində yaranmışdır. Doğru. Göllər mövzusu. Sayırı uşaqlar. 3, 2, 1, 0. Əyləş. Uşaqlar, bir nəfər keçdiyinə görə yox. Mövzunu dəyişək artıq. Mövzu çaylar. Buyur. Bəli. Üç. 3, 2, 1, 0. Əyləş. Aha, çaylarla davam edirik. Buyur, Seymur. Doğru. Ay, sol, doğru. Amazon çayının mənsəbi 0 metrdədir. Doğrudur çaylar. Bu, bütün çaylar, yox, bütün yox, doğrudur, həmin cümlə doğrudur. Aha. Aha, buyur. Amma Cənubi Amerikada yaşamadığın Amazon çayının 500-ə yaxın qolu var. Doğru. Dünyanın ən uzun çayı Nil çayıdır. Doğru. Nil çayının uzunluğu 6.000. Ay, sol, doğru. Uzun ki çay nədir? O deyil uşaqlar. Nil çayı ən uzun çaydır, yəni ki, o deyil. Eynidir uşaq, təxminən eynidir. Başqa cümlə deyək. Uşaqlar, arxaya durursunuz bir qədər. Və danışmırıq. Buyur. Uşaqlar, sayırıq. 3, 2, 1, 0. Əyləş. Çaylarla davam edək mi uşaqlar? Davam edək. Bu geniş mövzudur. Buyur, çaylarla. Çaylarla. Azərbaycanda olan Araz çayı, Kür çayının bir doludur. Doğru. Doğru uşaqlar. Araz və Kür çayı birləşib Xəzərə tökülür. Nil çayının hövzəsi Aralıq dənizdir. Doğrudur uşaqlar. Aralıq dənizinə tökülür. O da Atlantik okeanına. Doğru. Çayı Türkiyə, Gürcüstan, Azərbaycan. Afərin, doğru. Uşaqlar, qulaq asırıq. Sayırı uşaqlar. 3, 2, 1, 0. Əyləş. Seymur, davam edirik. Dünya okeanı. Dünyada özündə 4 okean var.
Doğru. Bir cümlə deyirik, bəsdir uşaqlar. Ən böyük okean sakit okean. Doğru. Yəni, dərinliyinə görə, bəli, ən az dərinliyi olan şimal buzlu okeandır. Buyurur. Xeyr. Sayıdı uşaqlar. 3, 2, 1, 0. Əyləş. Davam edirik. Yaxşı, olar. Dünya ölkələrinin bəziləri dünya okeanından yosun və s. Bitkiləri toplayırlar, doğru. Davam edirik. Sakit okean dünya okeana adlandırılır. Yox, elə cümlə olmaz. Başqa cümlə. Dünyada dərinliyinə görə üçüncü okean Hind okeanıdır. Dərinliyinə görə üçüncü okean, doğru, Hind okeanı uşaqlar. Sakit okeanda Marianın çöpüklüyü yerləşir. Doğru. O deyilib. Bəli, bəli, başqa cümlə deyək. Ən kiçik okean şimal buzlu okean. Doğru. Dərinliyinə. Yox, dərinliyinə görə demişdim, o sahəsinə görə dedi. Ən kiçik. Aha, buyur, dünya okeanı. Sayırı uşaqlar. 3, 2, 1, 0. Əyləş. Uşaqlar, bu mövzu genişdə dəyişmirik. Seymur, dünya okeanı. Bəli, ticarət yolları üçün dünya okeanı əlverişlidir. Ticarətdə istifadə olunur, doğru. Buyur. Xeyr. Hansı boğaz? Xeyr. Başqa cümlə fikirləş, cavab. Sayır uşaqlar. 3, 2, aha. Buyur. Tapdın mı? Xeyr. Üç, iki, bir. Aha, buyur. Bəli uşaqlar, Drake boğazı Atlantik və Sakit okeanlarını birləşdirir, doğru. Buyur, dünya okeanı. Aha. Yox, yox, bunu dünya okeanına aid edə bilmərik yəni. Başqa cümlə fikirləşək. Sayırı uşaqlar. 3, 2, 1, 0. Əyləş. Mövzu dəyişir uşaqlar. Nuranə. Aha, Nuranə mövzu. Yağıntı. Uşaqlar, bir qədər geriyə gedirik, geriyə, geriyə. Ayıs olun. Bir qədər, ayıs olun. Aha. Bəli, uşaqlar, doğru. Şeh troposferdən yer səhətinə düşür. Bu cümlə doğrudur, uşaqlar. Doğru. Doğru. Aha, yağıntı. Sayırı uşaqlar. 3, 2, 1, 0. Əyləşir. Mən yağıntı qarşalında... O deyilib, o deyilib. Deyilib o. Bəli. O da deyilib. Doğru, bu doğru uşaqlar. Seymur? Deyə bilər, doğru uşaqlar bu. Buludlar troposfer qatında yerləşir. Bəli, doğru uşaqlar bu cavab. Qlava bərdən qış yerində apandırılır.
Necə? Qrobu bəzən qış şeyi də adlandırırlar. Aha, olsun inşallah, doğru. Şəhvə qrob, yağıntı kimi sayılsalar da, yəni göydən yəni düşmürlər, deyil mi ki, yağıntı kimi yağmırlar. Bəli, şəhvə qrov yağıntı şəklində yağmır, amma fərqli bir şəkildə bəli, biz onu görürük, doğru. Hava soyuq olanda yağıntılar donur və donur şəklində yağır. Hava isti olanda isə əriyib yağış şəklində yağır. Yox, bu cümlənin, bunu oxşar bir cümlə deyildi. Sayır uşaqlar. 3, 2, 1, 0. Əyləş. Uşaqlar, bu tərəfə kesin bir qədər, kesin, kesin, kesin. Bir qədər də, bir qədər də, bir qədər də. Ay, sağ olun. Aha, Seymur, səndən davam edirik. Mövzu dəyişdi uşaqlar. Külək uşaqlar, mövzu külək. Seymur. Necə cümləni təkrar edirlər? Yox, yox, bir mövzum üzrə deyil o. Aha, gündüz və gecə brizləri var, doğru. Bəli, uşaqlar, muston küləkləri il ərzində istiqamətini iki dəfə dəyişir. Buyur. Gecələr külək dənizdən sahilə doğru. Gündüz dənizdən quruya. Gecə isə qurudan dənizi, əsir. Oldu mu? Bu cür dəyişirik cümləni. Doğru, davam edək. Bəli, mussonlar iki yerə ayrılır uşaqlar. Yay mussonları və qış mussonları, doğru. Buyur. İsti hava yüngül olduğu üçün yuxarı qalxır, soyuq hava isə ağır olduğuna görə aşağı inir, doğru. Seymur, küləklər, hava axını və yaxud da belə. Gündüzlər sahilə külək olmaqına görə ora isinir. Aha. Sonra orada gecə olanda isə ora soyuq, dəniz isti qalır. Bəli, dəniz isti qalır. Çünki bu, quru ilə dənizin fərqli qızması ilə bağlıdır da uşaqlar, doğru. Havanı torpaqdan qalxan istilik, həm də havanı istidir uşaq. Cümlənizdə külək sözü heç olmasa işlənsin uşaqlar və yaxud da hava axını, oldu mu? Gündüz birinin külətləri gün ərzində deyil. Yəni, sutqalıq küləklər adlanır, oldu mu? Doğru. Azərbaycanda iki külək mövcud deyil. Sadəcə, Azərbaycanda belə deyək cümləni, mövcud olan küləklərdən ikisi Xəzri və Gilavar, doğru. Külək yayda külək materikdən dənizə doğru gəlir. Qışda isə dənizə materikə doğru gəlir. Yox, belə deyək. Yayda. Yayda qış dənizdən materikə doğru gəlir. Qışda isə materikdən. Bən dənizə doğru. Doğru. Buyur, Seymur. Afərin, doğru. Bir cümlə deyirik bəs. Bayaq uşaqlar qaldı, eləmi deyəsən? Sayaq uşaqlar. 3, 2, 1, 0. Əyləş. Mövzunu dəyişirik bəl. Havanın temperaturu nurani. Temperatur. Doğru. Bəli, küləyin istiqaməti flyu geri adlanan cihazla ölçülü uşaqlar, doğru. Buyur. Aranda külək ağ yel və qara yel küləkləri bəli, aran zonasında əsir, doğru. Küləyin sürətini anamometrlə ölçülür. Anamometr adlanan cihazla, aha, doğru. Sayaq. 3, 2, 1, 0. Əyirək. 3 nəfər qaldız. Uşaqlar, istəyən tənəfüsə çıxa bilər. Temperatur davam edirik. Buyur. Havanın temperaturu.
Sayırı uşaqlar. 3, 2, 1, 0. Əyləş. Yavaş olar. Finala qaldı 2 nəfər. İndi, axırıncı mövzu. Axırıncı mövzu və görək qalib kim olacaq? Mövzu atmosfer. Atmosfer. Bir qədər geriyə gedək uşaqlar geriyə. Ay, sağ olun. Aha, buyur, Seymur. Səninlə davam edirik. Və xarici quruluşda troposfer ən aşağı qalxdı, doğru uşaqlar. Metallar atmosferin daş altında gəlir, amma atmosfer sütləyər, istənilən kiçilik və dağılır müəyyən. Doğru uşaqlar, qulaq asar uşaqlarımız. Buyur. Yerə xarici quruluşunda troposfer, stratosfer, atmosfer, litosfer, biosfer, hidrosfer. Başqa təbəqə. Yaxşı, bunlar deyək ki, yerin təbəqələrinə daxildir. Doğru uşaqlar. Sonra? Yer kürəsi günəşə yaxın olan üçüncü kürədir. Yox, atmosfer. Mövzu atmosfer. Bəli. Ayrı üçün astronot üçün öz paltarı olmalıdır. O masa atmosferin zərər görəndədir. Bəli uşaqlar, ay atmosferində insan zərər görə bilər, əgər özünün xüsusi paltarı olmasa. Troposferdə bəli bulud təbəqəsi olur, doğrudur. Atmosferə aid uşaqlar. Ozon qatına təsir göstərir, doğru. Bir. İnsanlar atmosferdə olan ozon qatını qorumaq üçün atmosferdə çıxdırılır. Ozon qatını qorumaq üçün çikləndirməməlidir atmosferi, doğru. Aha. Aha. Aha, atmosfer. Atmosfer yağıntıları, uşaqlar, su, buz və qar şəklində düşə bilər. Doğrudur uşaqlar bu cümlə. Ozon qatı atmosferdə yerləşir, doğru. Buludlarla yer arasındakı məsafə 7000 metrə qədər çıxa bilər. Bəli uşaqlar, doğru. Yəni ki, atmosferdən yuxarı qatlar 500 kilometrdən çox deyilir. Aha, olsun. Olsun elə, doğru. Uşaqlar, atmosferin, Seymur. Davam edirik. Seymur, fikrin var mı bir? Yerdən demir uşaqlar, yerdən heç kim demir. Zərərli maddələrdən çıxanlar, o deyilib, o deyilib. Sayır uşaqlar. 3. Aha, buyur. Ozon qatını deşirlər. Bu oxşardır da, Seymur. Ozon qatı deşirlər, atmosfer deşirlər. Atmosferin içində daxildirlər. Var mı başqa fikirdin? Sayır uşaqlar. 3, 2, 1, 0. Aha, Seymur əyləşir uşaqlar. Qalibimiz olur. Etibar. Təbriklər, Etibar.